Salam. İş dəftərindən səhifə 2-dən etibarən izah etməyə başlayacağım. Onu qeyd edeyim ki, WhatsApp qrupuma qoşulmaq istəyirsinizsə, linki videonun altında yerləşdirmişəm. Fərd və toplum. Tapşırıq A. Mətnin hekayə xəritəsini tamamla. Hekayə xəritəsində nə olurdu? Mətnin adı, məkan, obrazlar, ideya, zaman. Əlbəttə ki, hekayə xəritəsində daha digər deməli, elementlər də olur ki, hələ ki, bizə bunu veriblər. Bəzən görürsünüz də, hekayə xəritəsində məzmun da olur. Dünyanı dəyişmək istəyən qız mətnin adıdır. Məkan haradır uşaqlar? Uşaqlar, dəniz sahili. Yazacaq, dəniz sahili. Zaman, yay. Obrazlar, ata və Aygün. Ata, Aygün. İdeya. Mətnin ideyası nədir? Mətn nədən danışılır? İdeya hissəsində uşaqlar yazacaqsınız ki, mən burada yazım ki, görsə mən belə yazanı biraz əziyyət çəkirəm. Yazmalıyıq. Hər insan. Hər insan toplum üçün əlindən gələni etməlidir. Orada da Aygün balıqlardan, əlbəttə ki, hamısını dənizə ata bilməyəcəkdi. Bir neçəsini atsa belə, yenə də o əlindən gələni edirdi. İdeyası da hər insan toplum üçün əlindən gələni etməlidir. Mətni elə tamamla ki, dünyanı dəyişmək istəyən qız mətninin ideyası ilə oxşar olsun. Aha, deməli, dünyanı dəyişmək istəyən qız mətninin ideyası nə idi? Hər insan toplum üçün əlindən gələni etməlidir. Gəlin bu mətni oxuyaq və elə edək ki, ideya digər mətnlə uyğun olsun, oxşar olsun. Çayın kənarında balaca bir ev vardı. Bir gün yanğın baş verdi. Alov evi bürüdü. Bütün heyvanlar köməyə gəldilər. Biri su, biri qum tökərək alovu söndürməyə çalışdılar. Bir kəpənək də ağzında bir damcı su ilə yanğını söndürməyə çalışırdı. Qaranquş bunu görüb güldü. Gətirdiyim bir damcı su o boyda yanğına nə edəcək? Kəpənək dedi. Uşaqlar, kəpənək elə bir şey deməlidir ki, deməli, dünyanı dəyişmək istəyən qız mətni ideyası ilə eyni olsun. Deməli, uşaqlar, kəpənəyin cavabını təxminən belə yaza bilərsiniz. Tirə qoymağı da unutmayın. Eybi yox, əsas odur, mən bacardığımı edirəm. Bunu sən də edə bilərsin. Əgər hamımız bacardığımızı etsək, köməyimiz çoxalar. Yanğın tez sönər. İzahların qarşısında söz boğçasından uyğun gələn sözləri seçib yaz. Deməli, biz dürüstlük mövzusuna baxacaq. Daha doğrusu, dürüstlük fəsli. Anaya məktub. Söz boğçasında pörtmək, rəsətxana, ekskursiya, maddi durum. Bitkilərin biliklərini artırmaq və ya tanışlıq məqsədi ilə təşkil edilən kollektiv səyahət. Bu, uşaqlar. Karandaşı seçim. Ekskursiya. Ekskursiya. Daha sonra. Səma cisimlərini müşahidə etmək üçün cihazlarla təchiz olunmuş bina. Rəsədxana. Deməli, buradan rəsədxana sözünü seçəcəksiniz. Yazacaqsınız, baxın, buradan. Cümlələri anaya məktub mətninin məzmununa uyğun tamamla. Elxan məktubu anasına vermədi. Çünki verməmək uşaqlar nəticədir. Bəs verməməyinə səbəb nə idi? Biz bu səbəbi yazmalıyıq və bilirik ki, çünkidən sonra səbəb yazılır. Deməli, uşaqlar, birinci cümləyə yaza bilərik ki, çünki artıq öz yazılıb burada Elxanın anası xəstə idi. Elxan məktubu oxuyanı təəccübləndi. Çünki o məktubu oxuyanda niyə təəccübləndi sizcə? Deməli, uşaqlar, orada Elxan düşünürdü ki, müəllim Elxandan şikayət eləyəcək məktubda. Lakin məktubu oxuyanda gördü ki, orada müəllim anasından icazə istəmişdi. İndi bunu səbəb olaraq nə deyə yazacaq? Elxan məktubu oxuyanı təəccübləndi. Çünki
müəllim anasından icazə istəyirdi. Deməli uşaqlar, görürsünüz mən burada müəllim sözünü kiçik hərflə yazdım. Ona görə ki, çünki sözündən sonra kiçik davam eləyəcək, əgər insan adı gəlmirsə. Elxan məktubu oxan təəccüblənir. Çünki müəllim ekskursiya üçün icazə almaq istəyirdi. Elxan yoldaşları ilə ekskursiyaya gedə bilmədi. Çünki, niyə gedə bilmədi uşaqlar? Çünki məktubu anasına verməmişdi. Əgər versəydi, anası oxuyacaqdı və bəlkə də ona icazə verəcəkdi. Hər şəkilə aid bir cümlə yaz. Cümlədə Elxanın keçirdiyi hissləri ifadə et. Açar sözlər peşmanlıq, kədər, təəccüb. Deməli, üç cümləmizdə bu açar sözlərdən birini istifadə edəcəyik. Deməli, uşaqlar, birinci şəkildə Elxanın keçirdiyi hissləri kədər hissi yazırıq. Elxanın biz keçirdiyi hissləri yazırıq. Elxan kədərlənir. Yerimiz də elə qısa olduğu üçün elə qısa yazacaq bu dəfə. İkinci, Elxan məktubu oxuyanda hansı hissi keçirdi? Təəccüb. Elxan təəccüblənir. Uşaq görürsün, 2 ə var, 2 c var. Üçüncüdə isə Elxan peşman olur. Anaya məktub mətni ilə bağlı rəy yaz. Deməli, uşaqlar, burada mətnin adını yazacaq. Yazacaq, anaya məktub. Artıq burada özləri haqqında sözün yazıblar. Anaya məktub haqqında rəy. Bu mətndə, uşaqlar, mətnin mövzusunu yazırıq. Mətnin mövzusu nədir? Dürüstlük. Deməli, bu mətndə dürüstlük. Mətnin mövzusunu yazdıq. Haqqında danışılır. Hansı epizodda baş qəhrəmanın hərəkəti xoşuna gəlmədi? Nə üçün? Uşaqlar, məsələn, bura yaza bilərik ki, Elxanın müəllimə yalan danışması, yalan deməsi xoşuma gəlmədi yazırsınız. Nə üçün? Deməli, Elxanın müəllimə yalan danışması xoşuma gəlmədi. Çünki yalan danışsa, heç kim ona inanmaz. Deməli, bunu yazırıq uşaqlar, bura. Hansı epizod sənə daha çox təsir etdi? Deməli, məsələn, mənə çox təsir edən səhnə oldu ki, Elxanın ekskursiyaya gedən sinif yoldaşlarına kədərli şəkildə baxması. Mətnə hansı epizodu əlavə edərdin? Yəni, mən olsam, Aygün olaraq deyiləm, mən olsam o epizodu əlavə edərdim ki, Elxan müəlliminə yalan deyəndən sonra ki, hansı ki, anama vermişəm, müəllim soruşdu ki, məktubu çatdırmışsan, o deyir, bəli. Və bundan peşmançılıq duyardım yalan danışdığım üçün. Həmin gün dərsdən evə gedindən sonra məktubu anama verərdim. İndi isə biz bunu uşaqlara gəlin cümlə şəklində ifadə edib yazaq. Müəllimə məktubu anasına verdiyini dediyi gün yalan danışdığı üçün utanır və məktubu anasına verir. Yəni, bu hissəni əlavə eləyərdim ki, o da sinif yoldaşları ilə ekskursiyaya gedə bilsin. Mətni qiymətləndirmək üçün ulduzları rənglə. Deməli, uşaqlar, siz bu mətni çox bəyənmişsinizsə 5 ulduz, az bəyənmişsinizsə 3 ulduz məsələn rəngləyə bilərsiniz. Mən bəyəndim, mən 5 ulduz qoyuram, indi siz səliqəli, sarı rəngləyərsiniz. Rəy yazanın imzası. Öz imzanızı, məsəl üçün, çəkirsiniz, yəni, imza çəkməyi valideynlər və sizə öyrədəcək. Bura, məsəl, adınızı da yaza bilərsiniz, amma imza çəkmək daha yaxşı olar. Tarix, məsəl üçün, uşaqlar, daha çox soyadımızla imza çəkirik. Məsəl üçün, deyək ki, birimizin soyadı Əliyev adsa, belə ə qoyub, məsəl, belə bir şey yaza bilərik. Və ya da ki, necə istəyirsinizsə. Tarix, bu tapşırığa hansı tarixdə yazmışsınız? Həmin tarixi aşağıdan yazacaqsınız. 5-ci səhifə. Səhv yazılmış sözləri seç və düzgün yaz. Deməli, uşaqlar, monitor sözü düz yazılıb, o ilə yazılır. Müşahidə yazılıb, amma necə yazılmalıdır? Müşahidə.
yenə burada bir çərçivə açın. Yazılmalıdır. Deməli uşaqlar. Müşahidə. Teatr yazılıb. Amma yazılmalıdır. Teatr. Musiqi. Doğru yazılıb. Velosiped. Velosiped. Yox. Velosiped. Velosiped. Zürafə. Doğru yazılıb. Müdür. Yox. Müdür olmalıydı. Deməli uşaqlar. Mən səhv yazılmış sözləri seçdim. Siz isə nə edəcəksiniz? Buradakı doğru formaları onların qarşısına yazacaqsınız. Dördündən biri səhv yazılıb. Gəlin baxaq. Aha. Yovşan, şokolad, xahiş, sual. Əlbəttə ki, uşaqlar, şokolad sözü səhv yazılıb. Şokolad yox, şokolad yazılmalı idi. Burada bir O hərfi əlavə edim. Şokolad. Qəhrəman, müsahibə, müşahidə, nəqərat. Əlbəttə ki, müsahibə sözü səhv yazılıb. Müsahibə yazmalı idi. Müəllif, saat, təəccüb, ailə. Burada 2 ə olmalı idi. 2 ə, 2 c var təəccüb sözündə. Nöqtələrin yerinə uyğun hərfi əlavə et. Deməli, xoşbəxt, muzey, müayinə. Mübarək. Akvarium. Akvarium. Eksponat. Eksponat. Şərait. Konsert. Konsert deyirik. Konsert yazılır. Nümunə. Bu ü hərfidir uşaqlar. Biraz ayı oxşu. Təbiət. Kombayn. Sözlərin nöqtələrin yerinə düzgün yazmaqla cümlələri tamamla. Sözlərin nöqtələrin yerinə düzgün yazmaqla cümlələri tamamla. Deməli uşaqlar, burada sözlər verilir və sözlər də səhv yazılıb. Biz cümlələrə qoyanda həmin sözləri düzgün formada yazacağıq. Mən 3-cü sinifdə oxuyuram. Çoxlu kitablarım var. Boş vaxtlarımda nəyi sevirəm uşaqlar? Mütaliə oxumağı. Mütaliə etməyi daha doğrusu. Mütaliə etmək yəni kitab oxumaq deməkdir. Mütaliə-yə yazmayacaq. Sonra hərdən nöqtə nöqtədə yazıram. Hərdən nə yazıram? Şeir yox. Şeir. Şeir. Bura yazın. Balaca hərfinə yazacaqlar. Uşaqlar bilsiniz. Şeir. Ay, mən bunu səhv yerə yazdım uşaqlar. Hərdən şeirdə yazıram. Uşaqlar, birinci olan yerə siz mütaliə yazacaqsınız. O biraz uzundur deyə bura yazsam mən yerləşməyəcək. Ay, gəlin elə burada yazın. Deməli, birinci sözə yazacaqsınız nöqtələrin yerinə mütaliə. İkinciyə deyirəm hərdən şeirdə yazıram. Nənəm məni balaca nə adlandırır? Deməli, o şeir yazırsa nə adlandırır nənə sonu? Şair. Yox, şair. O həkimdir, xəstələri nə edir? Müalicə edir. Yazırsınız, müalicə. Onun adı Səidədir. Səidə yox, Səidə. Diri onsuz özləri burada yazıblar. Tapşırıq A. Hadisələri Cəmil üstəgəl Mahir mətnindəki ardıcıllığa uyğun olaraq sırala.
Cəmil partanın üstünə yazdığı sözləri pozmağa çalışdı. Cəmil divara özü ilə dostunun adını yazdı. Kazım müəllim divardakı yazını görüb hirsləndi. Kazım müəllim divarı yazanın kim olduğunu axtardı. Cəmil qaçıb məktəbin həyətində gizləndi. Deməli uşaqlar, Cəmil divara özü ilə dostunun adını yazdı. Sonra nə etdi? Cəmil qaçıb məktəbin həyətində gizləndi. Və Cəmil Kazım müəllim divardakı yazını görüb hirsləndi. Daha sonra Kazım müəllim divarı yazanın kim olduğunu axtardı. Cəmil partanın üstünə yazdığı sözləri pozmağa çalışdı. Şeiri oxu. Cəmil ilə şeirin baş qəhrəmanının oxşar davranışlarını müəyyən edin. Adam şeiri. Fuad yazdı divarı, partaların üstünü, pəncərəyə söykədi xəritənin üzünü. Görmür heç kim kef elə, adam yoxdur deyirdi. Bəs görəsən Fuadın özü adam deyildi? Əli Kərim. Sizcə Fuad və Cəmilin birinci bənddə hansı oxşar xüsusiyyətlərini gördük? Deməli uşaqlar, burada biz nəyi gördük? Gördük ki, divarı və partanın üstünü yazdı Fuad. Deməli, Cəmil də yazmışdı. Bu, onların birinci bənddə onun oxşar xüsusiyyətdir. Yazırıq. Fuad da Cəmil kimi divarı və partanın üstünü yazdı. İkinci bənddə görmür heç kim kef elə, adam yoxdur deyirdi. Bəs görəsən Fuadın özü adam deyildi. Deməli uşaqlar, burada Fuad da Cəmil kimi öz etdiyi hərəkəti gizlədir. Elə düşünür ki, onu heç kim görmür. Yazaq. Fuad da Cəmil kimi qısa yazaq. Səhv hərə kətini gizlədir, elə bilir ki, onu heç kim görmür. Biraz çəkim qabağa rahat görür. Aha, deməli, birinci cümlənin birinci bəndini yerinə yazacaqsınız, ikinci cümlənin də ikinci bəndin yerinə yazacaqsınız. Cəmil üstəgəl Mahir mətni ilə bağlı suallara cavab yaz. Kazım müəllim uşaqlara dostluqla bağlı hansı məsləhətləri verdi? Deməli uşaqlar, bura mətindən bax bu cümlələri yaza bilərsiniz. Kazım müəllim üzünü uşaqlara tutub dedi. Bunu yazmırıq. Yazırsınız. Dostu sevərlər hansı məsləhətləri verdi? Dostu sevərlər onun haqqında ürəklə açıq danışarlar. Daha oğrun-oğrun, gizlin-gizlin yox. Bir də dostu qoruyarlar. Ona dayaq olarlar. Çətinə düşəndə günahı dostun üstünə atmazlar. Uşaq, buradan yerləşə bilən qədər cümləri yazırsınız, amma daha çox, baxın, buradan başlayıb yazsanız yerləşəcək. Baxın, buradan. Bura kimi yazsanız bəs eləyər. Yəni, yer çatar. Mahir, Cəmil üstəgəl Mahir bərabəri sıfır yazmaqla nə demək istəyirdi sizcə? Bir daha deməli, Cəmillə dost olmayacağını. Bir daha Cəmillə dostluq etməyəcəyini demək istəyirdi. Özünü Mahirin yerində təsəvvür et. Səncə Mahir həmin günlə bağlı gündəliyinə nə yazardı? Yəni, şuna bu baş verən hadisələrdən sonra, Cəmilin ona qarşı elədiyi səhv hərəkətdən sonra sizcə Mahir həmin gün gündəliyinə nə yaza bilərdi? Uşaq, gündəlik o deməkdir ki, bəzən gündəlik tutur uşaqlar həmin gün başına gələn hadisələri yazır. Və sizcə Mahir həmin günlə bağlı nə yaza bilərdi? Yaza bilər, tarix yazacaq da əvvəldir, 20 oktyabr 2020-ci il. Bugün ən yaxın dostum Cəmildən bərk incidim. Cəmil divara, partanın üstünə ikimizin adını yazıb. Müəllim soruşanda da deyir ki, güya mən yazmışam. Axı, dost belə olmaz. Cəmil dost olmağı bacarmırmış. O, vəfasız və etibarsızdır.